Milli və qədim peşənin kamil ustası olan Ramin Fərzəliyevə babasından miras qalıb bu peşə. Gənc olmasına baxmayaraq, artıq bu sahədə dediyinə görə bildikləri də az deyil. 30 yaşlı papaqçı bildirir ki, bu sənətə indiki dövrdə maraq az olsa da, onun öz müştəriləri var. Ramin papaqçılıq sənətinə uşaqlıqdan həvəsi olduğunu deyir. Baxmayaraq ki, ali təhsili var, amma yenə də bu sevdiyi sənətini buraxmayır. Bu gün də onunla məşğuldur. Mənim babam məndən əvvəl 45-50 il bu sənətlə məşğul olub. İndi hal-hazırda da 10 ildir mən məşğulam bu işdən. Kamil bir palançı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Bu kəlama əməl etməyə çalışıram. Yəni hansı peşəni seçmisənsə, heç vaxt onu yarımçıq qoymaq olmaz. Gərək onu axıra qədər davam etdirəsən. Sənətinə biganə yanaşandan heç zaman sənətkar da olmaz. İstəsə də ərsəyə gətirdiyi iş könül oxşamaz. Belə düşünür Ramin Fərzəliyev. Hal-hazırda sifariş var əlimdə, gəlib aparacaqlar indi. Ona görə biraz tələsidir, hazırlayıram. Süjetimizin qəhrəmanı bildirir ki, kənardan papaqçılıq asan görsənsə də, bu peşənin özəllikləri və sirləri çoxdur. Həm də mürəkkəbdir. Hər növ papaq tikməsinə baxmayaraq, sifarişlərin ən çoxu milli papaqlara olduğunu deyir usta. Elə bu papaqların tikilməsinə isə bir gün vaxt sərf olunur. Sifarişlərin isə daha çox Bakı kəndləri və qonşu Türkiyədən də gəldiyini deyir usta. Tikilən papaqların dəriləri isə Dağıstandan sifarişlə gətirilir. Papağın pisi yoxdur, belə deyək, keyfiyyətsizi də yoxdur. Sadəcə olaraq qiyməti deyək, bunların rənginə görə dəyişir. Papaq təkcə başı soyuqdan qorumur, həm də bir millətin milli xüsusiyyətini və xarakterini özündə təcəssüm etdirir. Görünüşü və quruluşu ilə hansı xalqa məxsusluğunu ifadə edən papaqlarımız həm də milli sərvətimizdir. Rəşad Vəkiloğlu, Xəyyəm Əzimli, Space.